Vilasuvarın Zəhmətabad kənd sakininin evində ötən ay baş vermiş yanğın Kərimovlar ailəsini çətin vəziyyətə qoyub. İki mərtəbəli mənzilin bir andaca külə dönməsi nəticəsində ailə küçədə qalıb. Bölgə müxbirimiz Yaqub Mehdiyev evsiz, eşiksiz qalan Kərimovlar ailəsinə baş çəkib süjeti izləyək. Aprelin 4-də Zəhmədabad kənd sakini Fərux Kərimovun evində başlayan alov sürətlə ətrafa yayılıb. Elektrik naqillərindəki qısa qapanmadan yaranan yanğın bir anda mənzili ağuşuna alıb. Hadisə yerinə gələn yanğın söndürənlər alovu söndürməyə cəhd etsələr də qarşısını ala bilməyiblər. Sonda mənzil yararsız vəziyyətə düşüb. Evdən heç bir əşya, yəni belə də yüngül 2 dənə, 3 dənə belə paltar götürüb onda çıxa bilmişik. Başqa, yəni qalmağa yani evdə qalmağa, yaşamağa bir heç bir şərait qalmadı. Sığorta yani eləməmiş. Olsaydı daha yaxşı olardı. Kənd yerində sığorta demək olar ki, eləyən tək də edilir. Hazırki vəziyyətdə Beləsuvar rayonu Zəhmətabad kəndi sakini Fərrux kişi gördüyünüz bu şəraitdə ailənin 3 üzvü ilə yaşamaq məcburiyyətindədir. Bizim evimiz külək yüzündən, ışıq yüzündən, yəni ev işimiz yanıb. Yəni imkanımız yoxdur ki, biz onu bərpa edək. Ev sahibi Fərux Kərimov kömək üçün rayon icra hakimiyyətinə də müraciət edib. Mövcud vəziyyətlə bağlı biz də icra hakimiyyətinin səlahiyyətli nümayəndələri ilə əlaqə yaratdıq. Qurumdan bildirildi ki, ailəyə yaxın günlərdə köməklik göstəriləcək. Xatırladaq ki, Kərimovların böyük övladı hazırda hərbi xidmətdədir. Çox güman ki, əskərimiz geri qayıdanda doğmaları onu küçə bacada deyil, elə böyük boya başa çatdığı evdə qarşılayacaq. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Qasım Xulufulu, Space Xəbər, Biləsuvar.